Kanımat gelirim. Her vaktiniz hayır olsun. Ve konuma ihtiyacı yoktu. Çünkü kanalist məlum saygıyla olan vaxt isə 15.30 öz vaxtında, öz zamanında. Ama kimsə nəsə lazım olsa konum ata bilərsiniz və biz gələ bilirik. Hansı saatda, hansı dəqiqədə istəsəz. Çünki kanalist sizin kanalınızdır. Bax beləcə və nə lazım demək? Saygıyla olan proqramımız başladı. Konum at gəlirəm. Bugün pozitiv bir efir, pozitiv qonaqlar, daha çox adlar qalmaqalda səslənən və sonra küsənlər, barışanlar, atanlar, kəsənlər çoxdular. Bütün bunlar haqqında az sonra qonaqlarımı bir-bir dəvət edəndən sonra biləcəyik. Hələlik isə təbii ki, saygıyla olan proqramın sponsorlar haqqında məlumat vermək istəyirəm. İlk olaraq baş sponsorumuz haqqında məlumat verim. Es Estetik Klinikası. Belə ki, öz işinin peşəsinin peşəkarları olan həkim dermatoloqlar, kosmetoloqlar, stomatoloqlar və ən son model lazer avadanlıqlarıyla təchiz olunmuş kabinetlər. Hər biri sizin xidmətinizdədir. İstər saç tökülməsi, dərdi olan problemlər və yaxud istənilən bir əməliyyatlardan qalan çapıqlar, yara yerlərinin həmən götürülməsi, dişlərdə olan bütün problemləri aradan qaldırmaq istəyirsinizsə, təbii ki, Es Estetik Klinikasına müraciət eləyəcəksiniz. Buna görə hara gedirik? Yasamal rayonuna gedirik. Çünki orada Abbas Mirzə Şərifzadə 423-də yerləşir və əlaqə nömrəsini qeyd edirəm. İstəyirəm 051 503 4141. Bax beləcə və növbəti xüsusi sponsorumuz haqqında məlumat verib. Bu Hülyanur studiyadır. Burada nələr var deyim. Kavitasiya bədən həcmini ağrısız və effektiv şəkildə azaldan prosedurlar var. Selüliti yox edir, sallanan dərini yığır. İstər bədən, istər üz, heç biri fərq eləmir. G8 vibromasaj prosedurları da var. İstənilən nahiyəni 8-12 cm incəldir. Metabolizmanı sürətləndirir, stresi azaldır. Və diod lazerlər haqqında danışmağına dəyməz. Çünki çoxlarınız bilirsiniz, bu hamar dəri effekti üzərindədir. Hətta hamilə belə xanımlarımız bundan rahatlıqla istifadə edə bilər. Buna görə də biz yenə Yasamal rayonuna gedəcəyik. Əsəd Əhmədov 45 Mega City binasında yerləşir. Əlaqə nömrəsi isə 050 393 58 və 50. Belə, Hülyanur studiya. Təşəkkürlər sizə. İndi isə nə edirik? İlk qonağımı dəvət eləmək istəyirəm. İlk qonağım isə çoxlarınızın tanıdığı, hər bir anda belə deyək, problemlərdən olan, qalmaqallardan olan, söz söhbətlərdən olan, həm prodüser kimi, müğənni kimi, media nümayəndəsi kimi hər zaman sizin qarşınızda olan Elvindir. Elvin Nəsib gəlir. Buyur Elvin. Yürüyürəm, çatmayıram Sənə gözəlim, yalvarıram E görüm, sən kimin yarısan Görən günlər axtarıram Yürüyürəm, çatmayıram Sənə gözəlim, yalvarıram E görüm, sən kimin yarısan Ama Qurbanam bu iş və nasa Ay ruhum istər, dastan yasa De kimin yarısan Kimin yarısa
ayaram. Huzurumda kul olaram. Ne görüm sen kimin yarısan. Ay edenlerine yol olaram. Her kadanı ben alaram. Huzurumda kul olaram. Ne görüm sen kimin yarısan. Ama kurbanım bu iş ve nasa. Ay ruhum ister dastan yasa. De kimin yarısan. Elvin Nesip, Elvin, buyur eyleş, eyleş. Hoş gördük. Necesin? Çok eyla, çok pozitif. Hamını salamlıyorum, tamaşaçılarımızı da. Siz necəsiz? Mən eylayım ve Allah kendine rahmet eylesin. Rahmin repertuarını eşidəndə daha belə qəribə bir hisler keçirdim. Ama ne kadar da olmasa. Həm gözəl mahnıya görə, həm elə bir dostumuza görə. Yəqin ki, sən bu mahnının icazəsini almışsan. Hə, icazəsini belə deyək. Şəxsən qardaşından ya ailəsindən olmasa da, amma məlumatları var oxuyuram. Çünki ondan çalışan prodüser, yəqin ki, tanıyırsınız Həmzə bəy, uzun illər ondan çalışıb, elə son anına qədər. Onunla məsləhət elədim, ondan soruşdum. Yəni dedi, oxuya bilərsən. Sağ olsun, o da bu arada, ona təşəkkür edirəm. Allah rəhmət eləsin. Çox dəyərli sənətkar idi və çalışdığım qədər, mən demirəm ki, belə vau, wow, belə möhtəşəm şəkildə, amma öz qabımda çalışdığım qədər yaşadıram. Çünki təkəfirlərdə yox, indi şov proqramlara qatırıq, məclislərə qatırıq, çalışdığım qədər yəni yaşadıram bunu. Təşəkkürlər, reklamlar və reklamlardan sonra görüşəcəyik. Sanki Everest, mən ola bir zirvədir. Sənə bura hələ tez. Ulduzlar köhnəlmir, nə də güdən yerə emmir. Yaradıcılıq ermir, çünki işıqlar sənmir. Suallar pressdə bir yandan, bütün gün stressdə bir yandan. Show biznesdə bir yandan, SOS. Suallar pressdə bir yandan, bütün gün stressdə bir yandan. Show biznesdə bir yandan, SOS. Divala divala. Suallar pressdə bir yandan, bütün gün stressdə bir yandan. Show biznesdə bir yandan, SOS. Suallar pressdə bir yandan, bütün gün stressdə bir yandan. Show biznesdə bir yandan, SOS. We'll be right back.
dindirer seni bu musiki. Üzüntüler, keder biter, üzüngüler. Sevindirer seni bu musiki. Üzüntüler, keder biter, üzüngüler. Suallar presse bir yandan, bütün gün stresse bir yandan, show biznesse bir yandan, SOS. Suallar presse bir yandan, bütün gün stresse bir yandan, show biznesse bir yandan, SOS. Bravo, bravo Gülruh. Hoş gördük azizim. Aha. Benim sesim, aha, bilirsiniz de, ekskluzif sesli. Ona göre zahmet olmasa elim mikrofon verin ki benim sesimi, yani ki sesi de salmasın. Vot. Salam aleyküm. Salamlıyorum bütün tamaşaçıları saygıyla beraber canım. Sen hoş gördük. Hoş gördük. Kuş sen bile maç edeyim. Maç ele. Sen eleşebilir miyim? Elbette. Elbette. Stüdyo sizin de azizim. Teşekkürler. Buyurun. Nece yüreğiniz isteyir. Çok sağ olun. Hoş gelmişsiniz. Çok sağ olun. Allah'a günahım canına değmesin. Çok güzel mahnı ve yani ümumiyyətlə sizin ben bildiğim kadarıyla sponsorunuz Aygün Kazım mı vardı? Ben, o yazdı sizi ifa edin. Ben bunu çok uzun iler gizledirdim ama birleşlerin birinde elə sizin hem bu bizim doğma kanalımızda ben diyordum. Çünkü Kanal S'de defalarca olmuşam. Ve orada ilk defa idi ki, ben söyledim ki artık Aygün Hanım üzr istedim ama bu siri ben açmalıyam. Tamaşaçılar bilmelidir. İnsanlar hamısı maraqlanır ki, ne meseledir, niye bu mahnını okuyur ve Aygün Hanım susur. Aygün Hanım susmur, Aygün Hanım bana sponsorluk edilir. Böyle ona göre de ben buradan bir daha da istedim ki, benim baş sponsorum Aygün Hanım Kazımovanı. Yürekten salamlayıram. Və onu öpüb bağrıma basıram. Allah onu var eləsin ki, mənə həqiqətən sözünə sanan heç kimə dəstək olmadığı qədər mənə dəstək olub. Bəli, amma bir şey var da, heç olmasa Aygün studiyadan çıxsın ki, studiyada mahnı yazdırır, studiyadan çıxmamış artıq Gülruh studiyadadır. Yo, mən oşu görürəm ki, yox, bir dəqiqə. Aygün xanım mahnını artıq yəni hazırlayıb, YouTube'a onu yerləşdirəndən sonra və artıq görürəm ki, baxış sayı bir gecənin içində şkalanı keçir, onu da həl edib oxuyuram həmin mahnını. Bir də görürsüz deyirəm ki, Gülruh. Mən bunu əslində deməmişəm əçarda. Bir də görürsüz ki, məsələn bir neçə müddətdə, bir neçə gün deyək ki, Aygün xanım yeni bir mahnı təqdim eləmir. Deyirəm ki, ay Gülruh, Aygün xanım da yeni mahnı təqdim eləsəydi, sən də bir yeni bir ifa eləyərdin də. Yəni hər də belə öz aramızda belə deyək, zarafatcan deyirik. Allah bizim sənətkarımızın canını sağ eləsin. Həqiqətən də yaxşı ki var. Divamızdır da, o ad ona yaraşır. Yani, bəli, mənə də gəlir. Və mən növbəti qonaqlarımı dəvət eləmək istəyirəm. Qonaqlarım gəlsin və söhbətimizi davam edək. Artıq dünən də anons keçdim. Qeyd elədim ki, saygı ilə olan proqramın baş sponsoru olan S Estetik Klinikasının gözəl həkimləri, öz işinin peşəkarları olan həkimlərimiz bizim qonaqlarımız olacaq. Belə ki, biz onları qarşılaya həkim dermatolog Günay Heydərova və həkim stomatolog Sevinç Məmmədzadə. Buyurun, Sevinç xanım, Günay xanım, buyurun. Buyurun, gəlin, əyləşin. Xoş gəlmişsiniz. Bir müddətdir ki, pasiyentlərinizə görə, işlərinizə görə gələ bilmirdiniz. Və nəhayət ki, bugün ikiniz bir arada gəldiniz. Xoş gördük. Necəsiniz? Çox sağ olun. İkimiz bir arada çox gəlmək istəyirdim. Çünki mən klinikanın adından gəlirəm. Və stomatologiya yox, bütün klinikada nə iş görülür, onun haqqında danışıram. Dedim ki, Günay doktor, bu dəfə siz öz bölümünüzü, ixtisasınız barədə danışarsınız. Mən də öz ixtisasımı nə işlər görürüm. Mən deyim, çünki baxın, sizdə deyək ki,
çoxlu sayda yəni ki şöbələr yoxdur. Ən əsas olaraq estetik klinik olduğuna görə ən əsas dermatoloqlar, kosmetoloqlar və stomatoloqların üzərində qurulubdur. Çünki gözəlliklər yaradırsınız, həm də sağlam gözəlliklər yaradırsınız. Budur məsələ. Stomatologiyada da estetik stomatologiya. Yəni orada da estetik estetik stomatologiya. Çünki istənilən bir problemi biz hər dəfə danışanda, yəni hətta siz belə olmayanda belə, mən tamaşaçılarımıza məlumat verirəm ki, elə bir şeylər olur ki, problem olur ki, onlar aylarla kremlər, həblər, nə bilim nələr, müalicə, uzun müddətli müalicələr olur. Çox belə sevindirici haldır ki, sizdə bir, iki prosedura və o həmin o aylarla gedən o müalicə öz həllini tapır. Budur. Ən əsası da, təbii ki, hər zaman demişəm, deyirəm, bir də görsən ki, çox əhəmiyyət vermirlər, göbələk xəstəliyinə əhəmiyyət vermirlər. Bunlar dırnaqda, yəni əmələ gələn o göbələk ki var, yalnız kimdənsə keçmir, o da var. Amma ən çox özümüzü qorumaq lazımdır. Biz manikür pedikürə getdiyimiz zaman, o şılaqların arasında hava qaldığı zaman, ondan sonra hansı hovuza gedəndə, dənizə gedəndə və yaxud da belə bu şeylərdən əmələ gəlir də. Yəni, riayət eləmək lazımdır. Mən bu günlərdə həkim, bu Happy Woman Community qadınlarla tez-tez görüşürəm. Orada bu dəfə həkimlərin yığıncağı idi və daha çoxluq gözəllikdən də danışıldı, qidalanmadan çox danışıldı. Qidadan. Qidalanma, bəli. Göbələyin artmağına qidalanma da çox təsir eləyir. Və günay doktor müalicə yazanda mütləq dieta da yazır. Yerli təsir də eləyir o problemə. Və mütləq dietaya da yazır ki, bunu rasiondan çıxartmalısınız. Heç olmasa müalicə dövründə. Sonra bir də, əlbəttə ki, fraksional lazerlə, bir də göbələ xəstəliyi çox gec müalicə olunan xəstəlikdir. Ondan heç pasientlərin xəbəri də olmur. Və bir də bu son payızda bir çox az yaşlılarda dərilərində, məsələn, qol altında olur, üzdə olur, boğazda olur, balaca səpkilər və sonra o yaraya çevrilir. Bu da mı ya hansı allergiyanın nəticəsidir, yoxsa bu hansı soyuq dəymənin, dərmanın nəyin nəticəsi? Bəlkə ilə siz dediyiniz kimi, Sevinç xanım, qidalanmanın nəticəsində ola bilir. Hamısı rol oynayır, bəli. Hamınızı salamlayıram, daha öncə dəyərli qonaqlarımıza salamlayıram. Bəli, bütün xəstəliklər həmişə mən keçən dəfə də qeyd elədim, daxildən başlayır. Sadəcə olaraq indiki gənclər, gənc belə deyək, gənc nəsil təmizliyə tam riayət eləmirlər. Etsələr belə hansı bir düzgün qidalanma olmayanda və yaxud da qeydiləri geyim belə o da allergiya verir, səpkilər yaradır bədəndə. Və bir də parazitlər daha çox rol oynayır. Bildiyimiz kimi ictimai yerlərdə olur bizim uşaqlarımız, böyük gənc nəsil metrolarda olur, yəni insandan çox olan yerlərdə olur və parazitlərin çox yayılması, yəni həqiqətən daha çoxdur. Yəni gələn uşaqlarda, pasientlərdə, yəni belə deyim də, hardasa 70-də, 80% belə uşaqlarda parazit daha çox. Və bir də Günay xan, qəribə bir formada keçicilikləri də olur. Məsələn, əgər çox az yaşlı bir körpədə varsa, özündən, məsələn, böyük və özündən daha kiçik bacısına və yaxud da qardaşına da düşə bilir. Hətta anaya belə keçə bilir. Bir evdə, bir uşaqda varsa və yaxud da böyüdə varsa, əsasən böylərdən keçir körpələrə. Bir evdə, bir nəfərdə parazit aşkarlanırsa, bütün ailə hamısı müalicə almalıdır, mütləq surətdə. Və bunun qarşısı necə alınmalıdır? Qarşısı analizə göndəririk, nəticəmiz gələndən sonra müalicəmizi yazırıq, dərman verilir və bir də mütləq valideynlərə mən buradan demək istəyirəm ki, evladlarınızı həmişə başa salıb. Heç kimin içdiyi stəkanı qətiyyən su içmək olmaz, çay içmək olmaz, geyindiyi ayaqqabı, damaşniklər qətiyyən geyinməsinə. Çünki bütün infeksiyalar buradan başlayır. Və orqanizm indiki uşaqlar çox zəifdirlər. Yəni o qədər antibiotiklər bilirsiniz də xəstələrindən kimi o dəqiqə mamalar antibiotik verirlər və bədəni təmiz salırlar. Bədən çox zəifləyir və başlayır daxildə, dırnaqlarda, saçlarda göbələk. İlk qaşınmalar olur, sonra dırnaqlarda dəyişiklik gedir. Dəridə olur və sonra ləkələr əmələ gəlir. Bunların hamısını mütləq surətdə qarşısını almaq üçün valideynlər məncə də, çünki zamanında mənə də qınayırdılar. Artıq uşağın məktəbə getməyinə baxmayaraq, oğlumu, mən onun paltarlarını əldə yuyurdum.
Mən onun dəsmalını, qayçısını, hər şeyini ayrı saxlayırdım. Və deyirdilər ki, sən bunu belə eləmə, sabahları bir yerə düşəndə həmən o xəstəlik tapa bilər. Mən isə demək istəyirdim, mən isə onu başa salmaq istəyirdim ki, bu əslə belə deyil də, bu uşağa aid olan şey bu uşağa aiddir. Bəli, əlbəttə ki, dediyinizdə həqiqət var. Qarışıq sayılırlar. Əslində, şəxsi gigiyenaya diqqət eləmək, hiperqayğı deyil. O hiperqayğıya qarşıdırlar valideynlərin ki, böyüyəndə artıq separasiya olmur valideynlərdən uşaqlar o qayğıya görə. Bəli. Amma o qayğı başqadır. Davamlı üstündə əsməyin, alt paltarını dəyişmək, tərləyəndə təmiz, o başqa bir xəstəlikdir valideynlərdə bu dəqiqə üst. Və amma şəxsi gigiyena mütləq uşağa düzgün anlatılmalıdır. Siz elədiyiniz onun şəxsi gigiyenasına diqqət. Bəli, özünün ayrı olmalıdır. Yəni balaca vaxtından biz uşaqları düzgün qoruyub böyütməliyik ki, orqanizm möhkəm olmalıdır ki, böyüyəndən sonra istənilən bir infeksiyada orqanizm öz-özünü mübarizə aparsın. Müdafiə eləyə bilsin. Bəli, bəli, müdafiə eləsin, bəli. Məncə də. Bəli, sən nəsə deyirdin, ay Helvin. Xanım, məsələn, paltarları, başqasının geyimlərini falan. Çünki... Tutulamıram, onu işbada görürüm. Yəni, əgər sizi çox yer tutursa, kiməsə... Evdə yer yoxdur, paltarlarla. Ona görə deyir ki, vermək olmaz. Çünki sizin enerjiniz gündəlik, həm də çox sevdiyiniz bir geyim, hamının qardiyobunda var, sevdiyi bir ayaqqabı, sevdiyi bir geyim, ona çox enerji verir və səndən orada bir parça qalır. Başqasına verərək ötürürsən o insana. Ona görə verməməyi daha məsləhət görürlər. Çox üzr istəyirəm. Bilmən nə qədər düzdür, amma elə deyilir. Bəs məsələn də ona şey edirlər ki, məsələn, vermək, yəni nə bilim, bilmirəm. Bir şey olsun. Deyə bilmərəm. Məsələn, bax, bir şey deyim, bir gülünc səslənməsin. Məsələn, mən atamın bir köynəyi var ki, onu çox sevirəm. Tez-tez də geyinirəm. Nə bilməyəm, o nə dərəcədə indi enerji mənfi müsbət toplanır. Əşə ona qalsın bacılar da bir-birləri geyimlərini gəlirlər. Elə köynəyim var ki, gətən papamın köynəyim. Uşağı necə sağlam böyüdürürsə, o fərqi yoxdur. Biz də olub, o qədər olub bacım məsələn gəlib, xoşdada bir paltar olub vermişəm geyinib. Yəni onun məncə düzdür, doktorun da sözündə həqiqət var, o enerji söhbət var. Amma əsas balaca vaxtından uşağı sağlam böyütmək lazımdır ki, uşaq böyüyəndə bütün hər bir infeksiyalara, hər bir şey orqanizm sağlam olsun. Yəni, heç bir xəstəlik yoluxmasın, nə dəriyə, nə daxilə. Bəli, çünki ötən proqramlarımızda Sevinç xan qonağımız olanda doktorla biz diş şotkaları haqqında danışdıq ki, diş şotkaları hansı yaşdan başlamalıdır? Çünki ən böyük yenə nə iləsə bir nə iləsə belə şey eləmək olar da kənarlaşdırma olar. Amma bu belə bir şeydir ki, bu gigiyenanın birinci yerində durandı mən elə gəlir ki. Çünki nədən orqanizmə birbaşa ağızdan gedir bütün mikroblar da, bütün hər şey sağlamlıq da, hər şey. Elə deyil mi? Bəli, ağız boşluqla başlayır. Bəli. Keçən dəfə demişdim ki, bir insan güləndə gülənə qədər ondan bir enerji almaq olmur. Güləndə, gülüşündən bir başqa bir içindən bir insan. Gülüş də gözəl olanda, ümumiyyətlə, dişlər sağlam olanda daha gözəl görsənir insana. Əlbəttə ki, gülürük. Mən demək istəyirəm ki, mən ümumiyyətlə paltarla bağlıdır. İstəyir paltar olsun, istəyir hansısa bir. O qədər pozitiv insanım ki, mənim geyindiyim paltar, mənim ümumiyyətlə hansısa bir aksesuarım, uşa artıq mənim pozitiv energiyamla qidalanır və mən onu kiməsə hədiyə edəndə, mən böyük savaba... O... Negativ enerjisi çıxır gedir də. Hə, bəli, təbəli. Canım, bəli, bəli. Mənim pozitiv energiyam çox güclüdür. Maşallah olsun, Allah da Allah məni həqiqətən də təbəssümə də qalanda adım gülruxlu təbəssüm bəxş edənim. Yəni, adımın mənası. Ona görə də canlarım mənim, mən babşı... Dişlərimə necə qulluq eləyirsə? Dişlərimi fırçalıyıram, səhərlər. Bu arada diş fırçamı da 3 aydan bir dəyişirəm. Allah, çox gözəl. Bildiyimə görə ki, bu belə olmalıdır. Keçən dəfə də o barədə danışdıq ki, Sayqı xanım soruşdu ki, elektrik fırçalar var, onlar yaxşıdır mı, yoxsa normal, adi? Yox, mən dedə baba. Vurguladım ki, yaxşıdır əlbəttə ki, amma maddiyyatı biraz bahalıdır. Ki, biz fırçanı 2 aydan, 3 aydan bir dəyişməliyik. Adi fırça olsun, amma siz tez-tez dəyişin onu. Mənə də elə gəlir ki, sonra müəyyənləşdirdik ki, 3 aydan bir fırçaları dəyişmək lazımdır mütləq formada. Çünki həqiqətən də bizim sağlamlığımız ağız boşluğumuzdan gedir və bu bir estetik baxımından da ki, təbəssüm mütləqdir. Bu fırça dəyişməkdə danışdınız. Biraz məndə o tənbəllik var.
Mən evdə özüm dəyişmirəm. Anam Allah canını sağ eləsin. Valla gəlirəm, görürəm ki, hazır uşaq dəyişib qoyub. Valla, bir də göstərirəm ki, aha, təzə fırça. Yəni, daha da kimsə vardı. Yəni, mənə qalsa, biraz o barədə tənbəl. Yenə də kimsə vardı, əsas oldu. O hiper qayrı nəticəsidir, bax. Bir dənə uşaqam da, bir dənə uşaqam da, məndə hiper yoxu, meqadur. Yaxşı, bax, bu qədər sənə qayğı var. Bəs sən... Egoistdir. Egoistlat deyirlər. Egoistdir deyirlər. Amma, xeyr. Amma, bax, ətrafındakı adamlarla çoxu ilə yola getmirsən. Mən, onun üçün dedi. Onlar mənə yola getmirir, mən gedirəm. Siz bu nəyin nəticəsidir? Mikrofon. Bu onun nəticəsidir ki, hər zaman qayğı görüb. Heç nə istəyib, yox, eşitməyib. Və düşünür ki, yəni valideynlər tərəfindən, və düşünür ki, artıq evdən çölə çıxanda onun çevrəsi, dostları, yaxınları da valideyn kimi ona həmən o istəyirəm, mən bunu istəyirəm, çıxarın yanmasın sən, səndən elə ona görə bizim mübahisələrimiz tez-tez olur. Bilirsiniz, necədir, mənim üçün kənarın fikri bir o qədər maraqlı deyil. Maraqlı olsa mən məli olmaram. Yəni, kimsə mənə filan şey, indi bilirsiniz, olsa bir söz var, deyil, kimdə nə yoxsa ondan danışır, kimdə nə yoxsa ondan məsləhət verir. Onun üçün mən kiməsə sadəcə qulaq asaram. Bu qədər sənin, belə deyək də, küsdüyün adamlar var, müğənilər var, sənət adamları var. Bilirsən, siyahının ucu bucağı yox idi. İndi arada sırada bəziləri bayramdan bayrama ya yenilənir, ya hərdən azalır, ya da bayrama çoxalır. Məsələn, Niyam Səlami ilə bir sözünüz çəp gəldi. Sözüm çəp gəlməyib, türklər misiniz? Adlarla danışaq da. Danışaq, valla mənim üçün heç bir problem yoxdur. Yəni, buyur. Neyəcə elər ki mənə? Adını çəkdiyimiz ifaçı, mənim əslində onunla bir şəxsi qərəzliyim yoxdur. Sadəcə olaraq mən aparıcı olduğum bir proqram var idi. Orada sadəcə o insanın restoranında baş verən müəyyən hadisələr barədə tənqidi mövzuda danışdım. Və mənə söz göndərmişdi mənim həmkar dostuma. Ki, gördüm məni blok atıb ki, mən yazacaq idim ki, yəni eşidirəm də, buyur. Bilirsiniz, siz dediniz, heç kimlə yola getmirsən, mən nə yola getməyə bacarmırlar ki, mənə, hətta, yəni, o mənə problem deyil. Bax, mənə proqramı, mənə, hətta bax, bizim sizə, proqramda, yadındasa, 5 il bundan qabaq saygı ilə vardı. Rəhmətli, rəhmətli Cavanşir müəllimə. Həmin proqramda belə, siz Allah gəni rəhmət eləsin, Cavanşir Məmmədovla studiyanın içində bir dənə belə tozanaq qalxdı ki, gəl görəsən. Amma illər keçəndən sonra da elə bizim doğma ARB kanalında da elə yenidən barışdıq. Barışdıq. İndi Niyam Səlami ilə də barışdın. Yox, bilirsiniz, bir şey var. Deməli, bu adam demişdi ki... Barışdı mı, barışmadı mı? Bir söz deyirəm də. Mənim bizim ailədə bir toy olmuşdu. O toyda gəlmişdi adam, yəni yaxın, kim? Mənim ailə üzvlərimdən yaxın dostu da Niyam. Gəlmişdi, orada da ha istədim ki, görün bu adam məni bir görsün, görün nə deyəcək, bu məni nə deyəcək. Yəni, mən maraqlı deyil, qurbanım. Blok atıb mənə hava xoş yəni. Ona görə var, adını çəkmək istəmirdin. Türklərin sözü var, kəndi-kəndinə gəlin güvəy olmaq məsələsi. Öz-özündən qərar verib, atıb mən üçün nə xoş. Mən sənətkarlar bəyənib, qiymət verib, o bəyənməsə də olar. Yaxşı, bir neçə ay bundan qabaq, elə Kanal S-də sənin bir dənə də mübahisən düşdü. Mənim? Hə. Mən tək Kanal S-də mübahisən düşdüm. Əlim İrəliyevlə? Olar ümumiyyətcə, o adam haqqında danışmayaq. Niyə? Sən haradan bilirsən kim danışır, kim danışmır? Hə, tən danış. Mən niyə onu pulsuz piyar eləyim, qurban olun, mən niyə pulsuz piyar eləyim? Ya onun bu yaşda, bu başda onun ehtiyacı mı var piyara? Yox, müğənni kimi var həm piyara, onu nə kimi dəvət edirlər? Yox, onu nə kimi dəvət edirlər kanallara, verişlərə? Yəni, müğənni kimi mikrofonu əlinə alıb... 80-ci illərdə Dan Ulduzunda ona o cür bəstəkarlar, mahnılar yazıblar. Adını çəkməyəcəm, amma ona bir sənətkar çox gözəl sözünü demişdi, yerindəcə elə bu kanalda, digər verilişdə. Çox gözəl demişdi ki, bilmirsən nə kimi çağırırlar verilişlərə. Ki, mən bu kanalda da bir mübahisəmi süsəndim, ona cavabını demişdim. Yəni... Kamera arxasında demişdi, mən də biraz bilirsiniz, mən səhnədə, insanlar önündə, mən tərbiyəmi qoruyan insanam. Amma kənara çıxdıqsa, hər kəsin öz dilində danışaram. Mən efirdə o tamam, şeylər var. Tamam, o zaman sənə bir sualım var. Buyurun. Mənə bir video gəldi. Nə video? Amma o videonu burada göstərməyəcəm. Tamaşaçılardan bir istəyirəm. Onu burada təqdim eləməyəcəm. Paylaşıram. Sənin bir mübahisən,
dəhşətli bir dərəcədə mübarizə. Siz Allah bildi, mən bu adını çəkdiyimiz o kişi ilə. Hansı kişi ilə? Əlimir Əliyevlə davam edirsiniz. Əlimir Əliyevlə deyil, yox. Kimlə? Mən başqa kimlə davam olub? Mən yazdıq. Elxan Qaraxanlı. Ay siz Allahın onları danışmayaq da. Onu hardan saldınız o söhbəti, hardan... Deyilə biləcək ki, Allah haqqı özüm demişəm, mən heç maraqlı da deyilir. Əslində, bilirsiniz, mən elə video başda göstərim də, mən problem deyilir. Bildirsiniz ki, danışım. O haradan prosto bildirsiniz, bilmirəm. Bildim, çünki orada az yaşlı uşaqlar vardı, müsabiqə keçirilirdi və siz jüridəydiniz və jüridə... Yəni, daha ətraflı danışa bilərəm. Danışın, danışın, heç bir problem yoxdur. Sadəcə olaraq... Mən sadəcə hər kəsə həddini göstərirəm, bu qədər. Həddini göstərirsiniz? Hər kəsə. Kim mənə necə, mən aynayam. Mənə necə, mən deyirəm. Kimsə mənə nəsə deyəcək, mən susub qalmayacam yəni. Bu fərq etmir, olsun, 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 fərq etmir. Kim nə deyəcək, ona cavabını verəcəm yəni. Mən uşaq deyiləm, 30 yaşım var, qurban olum. Yəni, və 15 ildə siz mənə ən azından tanıyırsınız bax, ki, mən 15 ildə bu sferədəyəm. Bax, bu qədər danışırsan da, bax, bu qədər belə gedirsən, mən həddini göstərəcəm. Biz, sənin də öhdəndən gələn oldu mu? Yox. Hədəliyənlər. O qədər oldu ki. Hədə qorxu gələnlər. Sadəcə hesabsız. Amma hələ ki, yaşayıram da yəni. O bir söz var, deyir, yağmasaq da gürüldüyaq. Hə. O siniflərdəndir də, o dedikləriniz. Hədələsindən də qurban olun, mən sizə bir şey deyim. Mən bu həyatda kimisə hədəsindən qorxsaydım, 15 ildir bu sferanın içində olmazdım. Mən azından belə deyək də, mən sizin gözünüzün qabağında böyümüşəm, mən gözəl tanıyırsınız da. Yəni, mən... Nə deyim, biraz çox oldu elə bir onlardan danışmağımız, sizə də elə gəlmədi. Yəni bu şey siyahını davam edəkmi? Edin, mənim üçün heç bir problem yoxdur. Deyin, hə, lap gözəl, danışım. Bilirsiniz ki, onsuzda mənim danışmaqla bağlı bir problem yoxdur. Gülür nə? Bəyək söyləyir ki, mən niyə ödənişsiz onun haqqında danışmadım? Zəhmət olmasa kart nömrəsini Efrə verin, Elvinin. Pul keçirdim, danışsın. Hə, onların adını çəksin. Hə, də deyir ki, mən pulsuz niyə danışmadım? Ah, Gülür, sənə elə gəlmir ki, bax, belə bir qalmaqallı adamla, dostuna, həmkarla, uzun müddətli, yəni bir yerdə qalmaq mümkün deyil. Hansısa yerdə sənlə də elə bir mübahisəsi ola bilər. Olub da. O, bizim bu şəxsimizdə olub. Olub. Hə, yəni ki, olub. Müəyyən səbəblərdən bizim aramızda çox xoşa gəlməyən bir hal baş vermişdi ki, biz 2 ilə yaxın idi də, deyəsən. Hə, amma heç vaxt, yəni mən nə eşitməmişəm ki, Elvin mənim haqqımda qıraqda danışmadığı ərəfədə nəsə söyləsin və mən də təbii ki, ən yaxınımı yanında deyə bilərəm əsə üçün nəsə də ona, necə deyim, məni əsəbləşdirdiyini və yaxud da ki, niyə bunu, bu hərəkəti etdiyini çox yaxın bir insanıma söyləyir. Çünki içdə qalanda o, biz insanı biraz, hə, bəli. Amma belə kütləvi şəkildə çıxım, kim gəldi, sənə, nə oldu, Elvinlə bəs bir yerdəydiniz, niyə indi görsəmirsiniz? Mən heç bir açıqlama verməmişəm ki, yəni, sadəcə demişəm ki, canım, konunu kapataq. Hətə sizə bir şey deyim, Sayqa xanım. Bizim aramızı vırmaq istəyən bir nəfər, adını çəkməyəcəmi? Dost. Bugün adlar çəkilir. Sənət, qurban olum, o sənətdə olub, sənətdə olmayanlardandır. Tanınan adam deyil. Ha, mən sizə bir şey dedim. Deməli, mən güruhla danışmadığım ərəfələrdə o da bilirdi ki, danışmıram. Mənim dostum idi, sadəcə mənə görə güruh da tanımışdı, bir ortaq dostluq yaranmışdı. Deməli, gedib ağzına gələn danışıb və üstündən bir il keçdi, biz duet oxuduq, biz bir yerdə belə dedi, sözün yaxşı mənasında partlatdıq. Hə, indi həmin adam nə onun qəbuluna düşə bilmir, nə mənim qəbuluna düşə bilmir. Mənə harca düşürəyi yazır, mən də ona elə onun özü kimi cavab verirəm. Ona ümumiyyətcə düşə bilmir. Mən... Bax, duetdən danışdınız. Aha. Allah, belə deyək də, Allah bütün günahlarımızı bağışlasın. Amin. Bizim. Allah qəni-qəni rəhmət eləsin, itirdiyimiz valideynlər varsa valideynlərə. Amin. Can sağlığı versin, qalanların hər birinə valideynlərin can sağlığı versin. Sən çox böyük bir depresiyadan keçdin ananı itirəndə. Və o depresiyadan sonra elə bil ki, Elvinlə bir iş birliyi ilə sən bir geri dönüş elədin. Elə bir məsələ, elə onu bəyəklarım söyləyəcəkdim. Deyirsiniz ki, Elvin hər kəslə, məsəl üçün, də mübahisəli olur və s. və ya bir görsən ki, kimlənsə münasibət, yəni, pozulur. Amma bilirsiniz, Elvin elə bir insandır ki, yaxşı gündə ola bilsin ki, gəlməsin, görsənməsin. Ümumiyyətlə, heç
En azından o da bir səbəbdir məsəl üçün zəng edib. Amma həmin günlərdə zəng edib deyə sən kimisi təbrik edirəm, sənə belə bir uğurun oldu. Amma insanın ən çətin anında sənin yanında oldu. Və həmin dueti mən istəyirəm ki, indi ifa eləyəsiniz. Mən usuram və lazım deyil, kövrəlmək üçün demədim bunu. Buyur. Buyurun duetiniz hansı ki həqiqətən də super idi. Gezi götürməyənlər çoxdur. Ürəklərinə batan bir oxdur. Hamı bilir ki gözümdə doktor. Sizin kimilərə vaxtım yoxdur. Bizi gözü götürməyənlər çoxdur. Ürəklərinə batan bir oxdur. Hamı bilir ki gözümdə doktor. Sizin kimilərə vaxtım yoxdur. Boş ver, belə rahatam boş ver. Gözə batamam həyata. Rəng batamam istəyimə. Boş ver, mənə rahatam boş ver. Gözə batanam həyata. Rəng qatanam, istəyimə hər zaman çatanam. Salam əleyküm, xoş gördük sizləri, saygayla irəli. Bəli. Buyur. Seni silmişti göğden, yerden.
sevme hicran fesrinde, esrinde. Geçtirdi ha sevmek birden, öğrenledi bak gör vicdan dersinde, esrinde. Olacak sana kalbimin ayrıca alkışı. Geçtirdi ha sevmek hicran fesrinde, esrinde. Geçtirdi ha sevmek birden, öğrenledi bak gör vicdan dersinde, esrinde. Olacak sana kalbimin ayrıca alkışı. Geçmişti senden, benden. Seni yandıra yandıra dinledim anı. Artık dur sözden, bir dinle. Ay gezeplenmişti gün, seni silmişti göğden, yerden. Beni ağladı ağladı sevgimi öldürdü. Çok şey öğrendim. Teşekkürler. İstirem ki ha. Bugün verişi seninle beraber yaparım. Eleşin, zahmet olmasa. Çünkü eleşip sponsorlar yaparım. Hakkında malumat vereceğim. Ha, sponsorlar Allah canı sağ olsun. Olar olmasa biz de olmadık. Sponsorlarımıza teşekkür etmeyi isterim. Saygıyla olan programın baş sponsoru Es Estetik Klinikası'dı. Burada herkes öz işinin peşesinin peşekarlarıdır. Dermatologlar, stomatologlar, kosmetologlar ve burada aylarla geçiren bir malicene yalnız Es Estetik Klinikası'nda bir neçe prosedura artık pasiyent özünde o değişikliği hissedir ve problemin halli tapılır. Buna göre de hara gitmeye lazımdır. Yasamal rayonuna Abbas Mirza Şerifzade 423'e veya hutta ki gözlemeyesiz diye əlaqa nömrəsini de hatırlatmak istedim. 051 503 41 41. Bəs bura gedirsiniz, əlaqa saxlayırsınız ve tabii ki o küçücük, büyük, fərq eləmir. O problemlerden xilas olursunuz. Ve diğer bir sponsorumuz hakkında da məlumat vermek istedim. Bu Hülya Nur studiyasıdır. Burada demeli, kavitasiya bədən həcmini ağrısız ve effektiv şekilde azaldan prosedurlardandır. Burada siluliti yox edirlər, sallanan dərini yığılır. Bədəndə istənilən, bədəndə üzdə olan bütün dərləri dərlərə aiddir. G8 vibromasaj prosedurlarında isə istənilən nahiyəni 8-12 cm incəldir. Metabolizmanı sürətləndirir, stresi isə azaldır. Diod lazerlər haqqında isə deməyinə dəyməz. Çünki bu, hamar dəriyə sahib olmaq deməkdir. Hətta hamilə xanımlar da belə bundan rahatlığına istifadə edə bilir. Buna görə də Yasamal rayonuna gedəcəksiniz. Nədən? Çünki Əsəd Əhmədov 45-də yerləşir, Mega City-nin binasında. Əlaqə nömrəniz isə 050-393-5850. Təşəkkürlər, Hülya Nur Studio. Nədir? Buyur. Sponsorunuz o dedi, estetik mərkəz, o bundan öncəki. O mənim bu keçəlimə bir əncam çəkə bilər. Bəlkə də. Ola, ciddi deyirəm. Onun problemindən sonra danışarıq. Heç bir problem yoxdur. Ama xəşirin, pul zadalmasınlar da mənlə. Mənim gəlməyim özü puldur. Allah, ümumiyyətlə bu həyat bilirsən, nəsə verməsən, nəsə almırsan. Yox, indi bax, nəsə alanda da nəsə verməlisən. Və onlar məni, yox, onlar məni, alırlar, mən də onlara reklam verirəm də, nə istəyirsən? İnşallah. Və bəli, mənim reklamı istəyirəm. Mən duet haqqında danışmaq istəyirəm. Bax, daha çox Aygün Kazımovanın repertuarından ifa edirdin. Aygün Kazımovanın bütün mahnılarını demək olar ki, hətta elə Aygün də oxuyan deyə səni iddiam edənlər də olurdu. Və ona görə də studiyada sən öz səsini yaza-yaza və oradan təqdim edirdin. Bu belə deyək də variantdan istifadə olunurdu. Amma bu mahnı çox maraqlıdır. Bu mahnıda bu duyetdə isə yazırsan Aygün Kazımova boş ver. Çıxırlar bunlar. Və çünki hər kəs elə bilir ki, hətta bir çox tanınmış popüler müğənnilərimiz var ki, onlar bu mahnıya
video çekilər və yazılar Aygün Kazımova boş ver çox gözəl ifadə. Sayqı xan, biz necədir? Mən istədiyim də, iş orasındadır ki, mənə çox daşqalaq eləyirdilər ki, özü niyə olmursan, məsələn, deyirdilər ki, səs Aygünün, görkəm Aygünün özünü haradasan, deyirəm ki, özüm evdə oturub çay içirəm. Yəni, nə demək istəyirəm? Studiyada deyirsiniz ki, səsini. Yəni, bu bir göstəricidir ki, səs eləməm öz səsimdir. Və üstə gəl, bu duetlə mən nəyi təsdiq etdim ki, mən özüm oxumuşam, Aygün xanıma qəti şəkildə heç bir aliyyatı olmayan bir mahnıdır. Buradan Arzu Abbasovanı salamlayıram, həqiqətən doğrudan da. Arzunun layihəsi. Əslində, mən bu duetə heç oxumamalıydım, çünki bu Ervin üçün yazılmışdı. Və son bir məqamda belə qərara gəldilər ki, özü danışacaq. Necə oldu ki, mən ümumiyyətlə bu duetə oxudum. Və hər kəsə subut etdim ki, mən yəni Aygün xanımın mahnılarını ifa etməyimlə bugün gündəmdə deyiləm. Mən bir gecənin içində özümə məxsus olan mahnını, yəni Arzu Abbasovanın yazdığı bizim üçün dueti, öz səsimlə gecə ilə 4 milyon baxış sayını, bir gecə 4 milyon baxış sayını, yəni biz təsdiq etdik ki, insanlar bəli və maşallah olsun, oğlanlı, qızlı, hər kəs mənim səsimlə bir duet video etdilər, yəni dublaj daha doğrusu, dublaj bir video etdilər və paylaşdılar. Mən hər kəsə buradan demək istəyirəm ki, canlar mənim, bu mənim Allahın verdiyimə, dəfələrcə demişəm, oca yoruluram, inanırsınız. Yəni, dəfələrcə bunu mənə söyləyirlər ki, səslə bağlı, görkəmlə bağlı. Mən nə estetik əməliyyat etməmişəm ki, bugün Aygün xanım oxşayım. Yəni, bunu açıq deyirəm və heç bir klinika, heç bir həkim çıxıb bunu söyləyə bilməz ki, yudruq bizə gəlib, necə ki, gəlirəli şəkil əlində mənə Aygünə oxşadı. Bir çox belənçilə bizim tanınmış, olub da var da və bir çox show biznesdə olan tanınmış simalar məhz bu cürə də eləyirlər, gedirlər ki, mənə qurban olduğum Allah Taala heç imkan verməyib ki, mən əziyyət çəkim, əlimi cibimə atım, gedim hansısa klinikaya deyim ki, mənə Aygün xanım oxşadı. Yəni, mən haradasa, belə deyək də, cüzi də olsa, yəni oxşadılar da görkəmlə də olaraq, səs isə, yəni bu, bilirsiniz, yox, mən sizə bir söz deyim də. Həqiqətən də oxşarlıq məsələsindən baxanda çox, hətta bu hissəsindəki xala qədər eynidir, ya, özü təbii xala. Ümumiyyətlə, bu həyatda əvəzsiz insan, canım, yoxdur. Bəli. Hər kəs özünə görə bir individual ola bilər, çünki xüsusiyyətlər var ki, səndə var, məndə yoxdur. Başa çıxırsan, hansısa davranışmış, səndə var, məndə yoxdur, ya məndə var, səndə yoxdur. Amma ümumiyyətlə götürsək, mimikulyasiya, jestikulyasiya, səs, görkəm, bunları Allah Taala hər bir şeyi qurban olduğum elə yaradıb ki, cüt gəlib də, tək özüdür sadəcə. Bax, indi burada canım. Həkimlər əyləşib də, yəqin ki, mən bu fikrimlə, bilmərəm, razılaşarsınız ya yox, ümumiyyətlə dünyada hər bir insanla oxşarı 6 nəfərə qədərdir də. 6 nəfərə qədər dünyanın ayrı-ayrı yerlərində bir-birlərinə oxşar insanlar. Dünyanın ayrı-ayrı yerlərində bax. İndi mənim də qurban. Bakıda. Yox, mən təkcə Azərbaycan demirəm. Ümumiyyətlə bir də görürsünüz ki, Aygün xanım Bakıda. Hə, amma bu ikisi Bakıya düşüb. Naxışım görün necə gətirib ki, özdə ölkənin əsas ulduzunun ölkənin əsas oxşarı yəni. Bəli. Amma bir də məqam var. Gözəlim də, maşallah olsun Aygün xanım. Aygün xanım yetərincə estetiklər keçirdi. Deməli, Aygün xanım mənə oxşayır. Bəli. Xoş mənim halıma. Sən yalnız bir dənə mədə keçirtmə eləmsən. Bəli, 123 kiloydum, şəkər, belə deyək də, şəkər xəstəliyindən çox əziyyət çəkirdim və artıq insulin dirəncim o dərəcə çatmışdı ki, mən komada oldum və məcburi şəkildə mənə mədə keçirtmə əməliyyatı etdilər ki, mən də maşallah olsun, bu günəm artıq 7 ildir ki, eyni görkəmi saxlayıram. Nəyə görə? Çünki buradan çox böyük təşəkkürümü bildirəm və nə yaxşı ki, mənim həkimim oldu. Bəs bu başı bağlı olmaq nə? Çox yaxşı. Hə, sən indi ayını mı axtarırsan? Bugün mən maşinkayam, ayımı axtarıram. Ayını mı axtarsan, dayını mı? Müəyyənləşdirək. Kim axtarır? Ayını axtarsan, yoxsa dayını axtarırsan? Dayını yiyirəm, ayını axtarırım canım. Razılaşdıq dayı ilə, ayı ilə. Məni Səqiq xanım, bu duet barəsində kiçicidə olsa danışım. İlk öncə bu proyektin ərsəyə gəlməsində ən başda Arzu xanım Abbasova bilirsiniz dostumuzdur. Nəinki bu proyektin, ümumiyyətlə mənim bir müğənni kimi fəaliyyətimdə əvəzsiz rolu olan insandır. Bu arada ad günüdür bir neçə gündən sonra, 4-5 gündən sonra. Necə oldu? Mən bir gün gəldim, dedim ki, Arzu, mən artıq
boğazı yığılmışam da, hər yüzdən söz yazır, bu da oxumağa başladı, nə bilim, nə. Onları bilirəm. Dedim ki, belə bir mahnı yaz ki, duet haqqında, deyirəm də. Nədən gülür oxumağa? Ora gəlirəm, deyim ki, çox uzaqdan gəldin. Dedim ki, mənə elə bir mahnı yaz ki, mən artıq kommentlərə cavab verməyim, elə mahnı ilə cavab verim. Dedi, yaxşı, yazdı və artıq hər şey hazırdır, gəldim. Əslində, güruhun çox çətin anlarıydı həmin anlarda. Biraz çəkinirdim, utanırdım ki, məsəl üçün, məsələ bir təklif eləyim, baxma, birdən küsər inciyər məndən. Arzu dedi ki, bu mahnıda siz ikiniz olmalısınız, güruh və sən. Dedim, tamam, elə gecə idi, saat gecə 2-3 idi, yıxdım ki, güruh, sənə bir xəbərimiz var, elə Arzu ilə bir yerdə ki, bəs belə mahnı falan. O da çox sağ ol dedi, oxudu, ifadə edib və hətta bir gecə saat 3-4-də biraz nasazı idi o da məndə. Deməli, necə oldu? Mahnı bir gün üçdə 4 milyon oldu. Artıq 2-3 həftə idi ki, ümumi sosial şəbəkələrdə 12 milyona gəldi, çatdı. Ayrı-ayrı. 12 milyonu keçdi də. Yəni, hal-hazırda YouTube-da da bir balaca problem var idi mənim kanalımda. Hələ ki, 300 neçə mindir də, bir yarım milyona yaxındır. Yəni ki, sağ olsunlar bu mahnıda bizə dəstək olan, hətta elə insanlar dəstək oldu ki, çünki heç gözləmirdim. Amma gözlədiklərim dəstək olmadı, sağ olsunlar. Bağlı inandığınız deyil ki, heç gözləmirdim. Mənə də belə deyək də elə bir dəstək olundu ki, burdan mən çox istəyərdim onlara böyük təşəkkürümü bildirim. Aygün xanımın fanatları. Mən sizi öpürəm, mən sizi sevirəm, çox sağ olun və mən gözləməzdim ki, doğrudan da onlar bu dərəcədə gəlin mənə dəstək olsunlar. Mən elə bu arada bir şey demək istəyirəm. Bax, bir PR məsələsi var da, elə deyilmi? Var ki, müğənni, çox gözəl səsi var, istedadı var və belə deyək. Amma PR-da problem yaşayır və bunun şəxsi həyatı onu heç istəsə də istəməsə də PR-a gətirir. Məsələn, bax, mən yenə deyirəm, bu günləri ad çəkirik də. Məsələn, Gülruh dediyimiz zaman Aygün Kazımova bənziyir. Onun səsi ilə, istedadı ilə, amma şəxsi həyatı ilə heç bir formada hələ ki, heç nə eləməyib. Amma, məsələn, Elvin deyəndə Rəhim Rəhimlinin bənzərliyi var, elə deyilmi? Bir saniyə, qulaq, dinlə məni. Bax, Rəhim Rəhimlinin bənzərliyi var və bununla belə sən zatən öz qalmaqallarınla gündəmə gəlirsən və mahnın da bunun üzərindən PR eləyə bilirsən və rahat da PR eləyirsən. Sən demə ki, nə PR eləmirəm, çünki doğru deyil. Amma, məsələn, Ofeliya Şabanova. Ofeliya Şabanova çox gözəl ifaçıdır. Çox zaman onu Nasperi Dostəliyevaya da bənzədirlər. Onu da demək oxşarlıqdır. Amma bu qız bu qədər işin qarşısında gəldi ki, ailəsi ilə yoldaşı ilə gündəmə gəldi. Sayqa xanım, onun ən böyük səbəbkarı bəzi aparıcılar və sosial şəbəkə istifadəçilər, yəni bu jurnalistlər, blogerlər. Onun ən böyük minusu aparıcılardadır. Çünki o qızın həqiqətən, mən əslində istəyirdim bu barədə danışım, həmişə bir video çəkim ki, nə istəyirsiniz bu qızdan? Ha, elə isə bir saniyə deyə bilərik, çox xahiş edirəm. Rejissorumuzdan, əgər xəttədirsə, deyək. Alo. Alo. Can, Ofeliya. Salam, mənim canlarım. Ay, salam Ofeliya xanım, necəsiniz əzizim? Çox sağ olun, Sayqa xanım. Salamlayıram sizləri, orada əyləşən dostları. Elvini salamlayıram, mənim canım dostum. Ümumiyyəm ki, yaxşısınız. Orada gözəl Nurhanlı xanımı salamlayıram. Orada gözəl xanımlarımız əyləşib, hamısını salamlayıram. Gülruh əyləşib burada, bizim doktorumuz Sevinç xanım. Orada doktorumuz var. Bəli, Günay xanım. Bəli. Baxıram verilişinizdə sevə-sevə hər zaman. Ay, Ofeliya, başıma dönüm səni. Nə istəyirlər bu aparıcılar, bu bəzi jurnalistlər? Nə istəyirlər səni? Vallahi, inanırsınız, bilmirəm. Ay, Allah, tiram Allah, məndən başqa müğənni yoxdur. Yazın da başqa şeydən yazın. İnanırsınız, nə şərlər, böhtanlar başlayıb dəhşət. Ay Allah, sənə qurban ol. Bunlar məndən nə istəyirlər? Artıq bir həmən böhtan şər atan xanım da artıq hüquq mühafizə orqanlarına vermişəm. Bunu hələ açıqlamasını ilk dəfə dəyəli sizdə verirəm bu açıqlamanı. İnşallah. Şər böhtan nədir, Ofeliya əzizim? Sayqa xanım, çox yəni mənə aid olmayan şər böhtan. Özünü çəkib danışıb bir dırnaq arası xanım, dırnaq arası, yəni xanım yaraşmır. Sizi pisləyirlər. Yəni, böhtan şərlər, Ofeliya Şabanova, yəni mənə aid olmayı tanımıram, kimdir o? Təsəbbürlər ki, yəni məşhur olmaq istəyir də, ola bilsin də, indi bilmirəm. Məşhur olmaq istəyirsə, deyə dayıb ilə, məni məşhur elə də, mənə nəsə deyil.
Bu ne diyor? Bildim. Sosyal şəbəkədə paylaşıb deyəsən. Elədi mi o filə? Bəli. Popüler olan bilmirdin. Ervin corabları ilə popüler oldun. Heç belə bir fikir söyləyib. Yox, onu keçirəm Sayqa xanım. Elə şeyləri o qədər paylaşanlar oldu. Heç birinə cavab vermədim. Haqqında danışan müğənnilər oldu. Heç birinə şərəfi verib o cavabı vermədim. Ay o filə, mən bir şey deyim. Əsas odur ki, çox üzr istəyirəm sözümə görə. Pis şeylərlə tanınmadı bu xanım. Ən əsası odur. Bəli. Yəni ailədən danışıb, ailə qardaş öz halalca həyat yoldaşıyla danışıb da. Hə. Bəli. Kimisə həyat yoldaşıyla danışmayıb ki, bəzilərinə fərqli olaraq. Başqasının həyat yoldaşına danışmaq olur, Elvin. Nəsə olmur ki, olur o qədər var ki elələri. Yəni ona görə də bu xanımın əslində bu xanımın sənətindən danışsaz, ondan çox reyting verər sizə. Çünki xanımın səsi, sənəti mən şəxsən dinləyirəm. Yəni Ofeliya xanımı da bu sənətdə tanımışam. Mən illərlə Ofeliya xanımın münasibətim olmuyub. Sadəcə olaraq mənə çox qıcıq gəlir ki, bu insandan nə istəyirsiniz? Onsuz da bu, bilirsiniz ki, biraz xəstəlik falan da keçirdi bu xanım. Elə insanın üzərinə çox gəlməzlər. O qədər danışlası mənasız ifaçılar var. Artıq hüquq mühafizə orqanları məşğul olur. Hı-hı. Yəni axıra qədər də gedəcəm. O xanım hətta yəni hər şey olunacaq, məncədən. Hər şey. Bizim Azərbaycanın polisləri sağ olsun. Bizim o cür qanunlarımız var. Kim ki, ona dərəbəylikdir dünya, hamı bir-birinə böhtan şərasın, elə şey olar. Mən oğullar böyüdürəm, oğlanlar böyüdürəm, uşaqların psixologiyası niyə bozulmalıdır? Mən məsləhət görərdim, mən Ofeliya xanımı çox üzr istəyirəm. Məsləhət görərdim ki, ümumiyyətcə Ofeliya xanım bütün televiziyalara, aparıcılara qadağa qoysun onun şəxsi həyatından danışmağa. Mən artıq qadağa qoymuşam. Hə, mən artıq, bizim efirdə demişdi zaten. Bəzi məsələlər var. Bizim efirdə dedi. Bilirsiniz necə? Yani. Şəxsi həyatımdan danışaram. Elvin, şəxsi həyatımdan niyə danışmayayım ki? Sayqa xanım, siz bilirsiniz ki, bilirəm. Şükür Allaha göz görgəli bir işim yoxdur ki, gizlədim. Ona görə də elə şeylərdən qaçmıram mən heç vaxt. Amma duruş şərböhtanı belə olmaz axı. Məncə o artıq Azərbaycan deyil, burada dərəbərlik ola bilməz. Təşəkkür edirəm, Ofeliya, minnətdaram əzizim. Çox sağ ol, təşəkkürlər, sağ ol və uğurlar arzu edirəm sənə. Elinə də uğurlar, təşəkkürlər. Sağ ol, təşəkkürlər. Bax, sağ olun, çox sağ olun. Sağ ol əzizim, Elvin görürsən. Bunun günahkarı aparıcılardadır, bir də sosial şəbəkə işlədən blogerlərdədir. Yəni, məsəl üçün mən bu xanımın elə ifaları var ki, tez-tez paylaşıram. Çünki xoşuma gəlir və dinləyirəm. Mənə elə gəlir ki, sən aparıcılar deyəndə, aparıcılar sözün qabağında bəzi sözü işlədəsən. Yox, hamı demədim axı, mən dedim axı, bəzi aparıcı. Az öncə də dedim, bu sizə əmək edir. Nağarası qeyri... aparıcılar da ola bilir. Yəni, hardansa gəlib aparıcı olanlara mən deyirəm. Yəni, və bilirsiniz, bəzən elə şeylər var ki, orada savad önəm daşımır. Sən aparıcı ola bilərsən, sən savadın ola bilər. Amma düşüncən ona qədər çatmır ki, sən bir dəfə bu insanı çağırdığın şəxsi həyatına görə iki dəfə, üç dəfə artıq tamaşaçı da bezir. Bilirsiniz, adamın adamandır. Hə, yəni adamın, məsəl üçün, mən çox istəyirəm ki, o xanımı bir gün çağırsınlar, ansamblından falan bir gözəl, o canlı-canlı ifalarını, sözü qorxan qız da deyilir. O heç bir zaman canlı... Yəni, kef elə, of elə, boş ver. Yox, elə bizdə, deyəsən, yanılmıramsa, boş ver, bizim mahnı verilişində kimi olmuşdu, kanalistə Mikailin verilişində. Elə ansamblinə canlı-canlı çox gözəl ifalarını etdi. Bəli, bəli. Yəni. Və bu arada biraz sakitləş. Dərinə nəfəs al, sakitləş. Coşma. Və mən yenə bizim həkimlərimizə üz tutmaq istəyirəm. Çox xahiş edirəm, Günay xanım. Çünki bu aralar payız vaxtı daha çox problem yaşayırlar bir çox insanlar. Və bunu qarşısını almaq üçün və digər sizdə olan o prosedurlardan istəyirəm ki, danışasınız. Amma bunu qeyd eləyəndən sonra. Buyurun. Qeyd eləmək istəyirəm xanımlarımıza ki, payız ayıdır daha çox ləkələrin önə çıxmağı və sonra səpkilər üzdə daha çox mövsümlə bağlı, daha çox allergiya, səpkilər. Və mən onu qeyd eləməsi, bəzən sual verirlər xanımlar ki, yayda eləmək olar bu proseduru, xeyr, lazer prosedurunun indi tam vaxtıdır. Bir və iki seansı istədikləri nəticəni əldə eləyəcəklər, ləkələrdən azad olacaqlar, üzdə olan dərin çapıqlar, məsamələr, hətta bəzən xanımlar gəlirlər, bir neçə kosmetoloji proseduruları olunur, amma istədikləri nəticəni ala bilmirlər. Və bunun indi hal-hazırda payız mövsümü olduğuna görə lazerin indi vaxtıdır. Yəni, gəlsinlər, istədikləri prosedurları eləyə və üzdə olan o dərin, geniş məsamələri bir-iki seansı aradan qaldırır. Qarşısını da belə ala bilərik. Məsələn, evdə düzgün dəriyyət, düzgün qulluq olunsun. Baxmayaraq ki, payız ayıdır. Məsələn, bəzən deyirlər ki, yayda daha çox qoruyucu kremlər çəkmək lazımdır. Xeyr, əsas elə payız aylarında, qış aylarında. Çünki dəri quruyur, qabıqlanır. Ona görə
dərinin növünü düzgün müəyyən edərək onu düzgün qidalandırıcı kremlər seçmək lazımdır, maskalar eləmək lazımdır. Bu SPF-lər filan? SPF-lər və yaxud da təbii vasitələrdən, evdə təbii vasitələrdən də istifadə olunur. Mən həmişə yadımda idi, nənəm balaca uşaq idim, xiyar soyurdu, xiyarın qabığını. Amma o vaxtın yəni o məhsulları da bostan məhsullarına istifadə eləmək olardı. Olar, İndi nəyə əl vurursan, hamısı dərmandır. Dərman, təbii, bəli, təbii məhsullardan istifadə edilir. Dəri çox gözəl olur, qidalanır. Və Sevinç xanım, çox istəyərdim ki, siz də hal-hazırda klinikanızda olan endirim kampaniyalarına danışasınız ki, hansı... Bir də bulamaq istəyirdim, Səqi xanım, Günay doktor çox gözəl kokteyllər hazırlayır, özü hazırlayır. Hə, ötən proqramımızda danışmışdıq ki, o üzə... Bir də individual yanaşır pasiyentlərə. Mən indi orada olaraq görürəm pasiyentlərin necə razı getdiyinin. Günay doktorunu da çox sevirəm, sadəcə həyəcanlanır efirə çıxanda. Yəni, həqiqətən on barmağında o marifət dəri ilə bağlı, üzlə bağlı problemləri çox... Birincisi ilk növbədə həkimdir və ona həkim olaraqdan yanaşır pasiyentə və həkim biz, mən özüm də, doktorlar, mənim klinikamda ümumiyyətlə bütün işləyən həkimlər yoxdur. Hamısı həkimdir, sertifikasiyadan keçmiş, tibb universiteti bitirmiş həkimlərdir. Mütləq və mütləq individual yanaşır pasiyentə və ilk olaraqdan onun səbəbini araşdırır. Bu üzdə olan bu çapıqlar, ya da ki səpkilər nə ilə əlaqəlidir, bunun səbəbi nədir? Səbəbini ortadan qaldırandan sonra ona da çalışır. Çünki ümumi sistematik müalicə yazır və yerli də müdaxilə eləyir. Və yerli müdaxilədə bilirsiniz, çox dərman preparatları var, dərman firmaları var, üzü belə elastikliyini artırır. Keçən dəfə də demişdim ki, əgər həkim olan şəxs, həkim neçə illər işləyən insan bilir ki, hansı preparat, hansı dəriyə nə cür təsir eləyir və özü həkim kimyanı bilir, üzü bilir, dərini bilir, kokteyllər hazırlayır. Heç kimin dərmanına, preparatına ehtiyac yoxdur və individual yanaşaraq kokteyllər hazırlayır. Dərinin, bilirsiniz, hər insan, hər qadın fərqli yaşlanır. O yaşlanmaya, o yaşlanmağın qarşısını alır. Və təbii olaraq üzünü dəyişmədən, genetikasını dəyişmədən, genetik olaraq üzündə heç bir fərqli bir şey yaratmadan özünün normal yaşlanmasını birazcaq biz onun biz qarşısı alınır. Sehirbaz deyilik. Bizim əlimizdə sehirli dəyənək yoxdur ki, vuraq və cavanlaşdıraq. Biz sadəcə onun qarşısını uzat, biz onun vaxtını uzada bilərik. Maşallah olsun, siz elə özünüz ikiniz də göstəricisiniz. Təşəkkür edirəm. Hər zaman, mən necə deyirəm, hər zaman, əgər bir kosmetologa gedirsən, onun üzünə, stomatologa gedirsən, onun dişlərinə baxmaq yetərdir. Mən sizə bir şey deyirəm, hanımışdır ki, mən bənzətdim? Merli Manroya oxşatdım, həm stili də, saçı falan, nəsə xanımı. Hə, sevmişəm. Bənzətdim, hə, gözəlliyi də maşallah olsun, bənzətdim, bir suyu bənzədi. Bəli, mən bir daha deyirəm, həqiqətən də, biz bir... Ay Allah, yalan görək. Doğrudan da, həmən aktrisi, o aktrisana diyadına çıxıb, Titanic-dəki Rose. Onu deyiblər mənə. Çox oxşuyursunuz. Bak, görürsünüz, oxşarlıqla bağlı. Yoxdur elə bir insan ki, o bu dünyaya tövəsi Allahımdan savayı yəni. Sevinç xanım, yox, Kate xanım deyəcəyib. Bəli. Kate Winslet. Elin bəlkə üçün bayaq dedik ki, mən gəlmək istəyirəm, siz... Siz də Gülxan, sizi çox sevdim. Çox sağ olun. Bir enerjisi var. Məni sevmədiniz. Yox, sizi əvvəlcədən dedin, sizi sevmişəm. Sakit ol, sən sakit. Biz gedəndə bir yerdə gedirik, tək getmir, qoymuram. Mütləq ki gəlin. Elə belə bir gəlin bizim klinikanın ab havasına baxın, sizə qurbandır bütün prosedurlar. Valla sizin o qədər gözəl ab havanız var ki, mən təsəvvür edirəm ki, klinikada necə gözəl ab hava var. Bəli, ona görə də bizim proqramımızın baş sponsorudur, əzizim. Özdə orada da yaxında qalırsınız. Yəni, səmimi qətdən deyirəm, bəli. Gəlin, siz özünü görəcəksiniz. Və çox xərc edirəm ki, zəhmət olmasa nə qədər vaxtımız, zamanımız var, endirimlərlə əlaqədar danışın. Rapiska olacaq bu sizə, mən deyim sizə, yorğan döşəyirəm gələcək oraya. Biz hazırıq, nə vaxt siz gəlsin. Pəncərəmiz, qapımız açıqdır. Bir söz var, bir adamın gərək adam olsun, o da gərək adam olsun. Nə tərməsin? Buyur, Ənzir. Bizim klinikada Saqı xanımın adı ilə gələn bütün pasiyentlərə 50% indirim var. Prosedurların hamısını. Bəli, bir kəlmə deyirsiniz ki, Saygı ilə olan proqramda Saygı xanımla danışdıq, dedik ki, siz gəlin. Çox xahiş edirəm, baxın, bir dənə belə şey eləyək də. Bu şəmbə gününə qədər Saygı'nın adı ilə, mənim adımla görək neçə nəfər gələcək sizə. Tamam.
Zəng gələcək və gələcək. Tamam. Siz 50% indirimə gələcəm. Hə, 50% də endirim. Mənim adımdan gələn 50% də endirimi var. Bu tamam. Öz adımdan da, Sayqan adından da. Sağ ol. İmplant əməliyyatlarına bir həftəmiz qalıb, 50% endirim var. Bakıda heç yerdə yoxdur. Maşallah. Hə. Çünki biz birdən bir alırıq və istədiyimiz. Bəli, əlbəttə ki. Yəni ki, bizim baş sponsorumuz bizə bənzəməlidir, əzizim, bu başqa cür ola bilməz. Çünki ən ürəkli həkimlər oradadır. Canım, amma mənim baş sponsorumdan ümumiyyətli yoxdur, deyim belə. O, heç də. Və o mənim illərimin dostudur, bunlar da mənim yeni dostluğa başladıq, amma inşallah ki, uzun ömürlü olacaq. Amma bu şənbəyə qədər biz müəyyənləşdirəcəyik ki, Çox xahiş edirəm. Bir dənə mənim adımdan gedin, 50% endirimi qazanın. Çünki əgər bir həftə deyilibsə, biz onu biraz artırarıq, amma tək ki siz gedəsiniz. Elə deyilmi? Reklamlardan sonra görüşərik. Təşəkkürlər. Bu yeni klipin idi. Təbrik edirəm. Uğurlar olsun, uğurlu gəlsin, qədəmlər uğurlu olsun. Yenə də mən istəyirəm ki, çizici dostu klipdən və mahnıdan danışım. Bu mahnı əslində Arzu Abbasova mənim ad günümə hədiyyə eləmişdi bir neçə ay bundan öncə. Sadəcə biraz, niyə Gürür xanımın sponsoru var, mənim sponsorum olmadığı üçün biraz gecikdi. biraz gecikdi, yəni klipi falan. Təqdim eləmək, biraz gecikdi, artıq 5 gündür ki təqdim eləmişəm, amma efirdə ilk dəfə də ifa elədim. Bizim Güruhla olan duetimizdə də və bu klipdə də
əziyyət olan insanları istəyirəm deyim. Mahmet bəy və Faiq bəy, Şirin bəyli. Onlara təşəkkür edirəm ki, belə gözəl klip ərsəyə gətirdilər və ən başta da təbii ki Arzu Abbasovaya hər zaman təşəkkürüm var. Təbrik edirəm. Biz onu deyirəm də yayda təqdim eləyəcəkdim. Çox qəşəng. Sponsorum olmadığı üçün. Hə. Özüm öz gücüm elədiyim üçün elə ancaq oldu. Hə. Bəli. Yəni hə bu klipin vaxtı əslində yayda. Hə. Biraz maddi baxımdan. Hə, amma evi, yəni zaten qarşıda bayramlar var. Bayramlarda da ifa eləyirlər orada. Bəli, fərqi yoxdur. Mən hansı Mahnının fəsli yoxdur canım. Mahnının fəsli yoxdur. Bir mahnı məsəl ki, bax dağım ikində oxudu da. Hə, payızdır, noyabr ayıdır da düzdür. Belə bir çıxmasın. İnsan onu, o hökmən deyir ki, əgər payızdırsa, yarpaq düşürsə, biz qəbli mahnılar oxuyub getməliyik hansı depressiyalara. Yox, nabarod. Əgər payız fəslidirsə, daha dinamik bir şeylər ki, insan... Yox, mən mahnıya görə demədim bunu. Əzizim, çünki klipdə yay fəslidir. Olsun da, yaydır. Yani kreativ. Yay aba havasıdır. Şubada çəkir, Elvin isə basen də çəkir. Gördünüz, fərqliyi yaradır. Yəni, əgər bir hər hansı bir paltoda olsaydı... Yox, mən hətta istəyirəm, bu klip belə yayda çəkilməyib. Yəni, lap yenidir. Ay, Sağqa xan, bu klip belə yayda çəkilməyib, ha, deyin biləsiniz. Hamı ölür diyordu, soğuk. Keçən ay çəkilməyib. Və niyə bu qədər belə onları elə soyundurub, yay əhval rühəs eləmirsən? Dürəyinim yox. Dürəyinim qurban olur. Belə aldı da, belə aldı. Dedim, bax, səbəbini dedim, neyini mənim sponsorum yoxdur, özüm özüm sponsoruyam. Hə, yaxşı da yoxdur, başa düşdü. Sponsoru olanlar göki nələrsə eləyə bilir. Hə, çox şeylər eləyir. Məsəl üçün, kim var elə olanlarda? Qurban olum, kimisə kimisə sponsoru, kimisə maddi dəstək olanı var, mənim yoxdur. Yox, indi axı biraz fərqli deyirlər. Deyir ki, məsələn də mənə dayım oğlu kömək elədi, əmim oğlu kömək elədi, dayım elədi, əmim, sponsor, uşa, bibi, olub, dayı, oğlu, əm kızı. Bibi oğlu elədi. Hə, uşa, sponsorun daha... Deyir, amma məsələn, dayım mənə siz, maddi baxımdan sizdə kömək elədi və mən bu klipi çəkdim. Və ya da ki, bibim oğlu. Olan o kənardan olan dayı. Ay, Sayqa xanım, indi onlar dedi, siz də inandınız. Bəlkə o daydaydı. Ya, o dedi, onlar dedi, siz də inandınız, hə? Mən hər kəsə inanıram. Hə, bax, o uşa saflıqdır. Mən çox safam, mən hər kəsə inanıram. Çox, həddindən artıq. Çox, çox. 30 ildir, 20 ildir Sayqa xanım bu sferə da çox safdır. Həm onu saf tanıyır. Bəli, mən inanıram. Həqiqətən də, çünki insanlara inanmaq lazımdır. Necə ola bilər ki, inanmayasın? Məsələn, mən sənə də çox inanıram. Mən inanıram ki, sən heç kimdən, məsələn, qalmaqalı yaşamırsan, İstəmirsən, özün istəmirsən qalmaqa. Qalmaqalı özü gəlir səni tapır. Vallahi mən buna inanıram. Tapır. Ay Sayqa xanım. Bizdə belə bir şey var. Kimsə əgər, bunu özünüz də bilirsiniz də. Kimsə əgər biraz, yox, bu da saflıq deyil. Kimsə əgər bir balaca cəsarəti varsa, sözünü deyə bilirsə, onda deyirlər ki, ya, bu qalmaqallıdır. Amma sözü demək cəsarəti var da. O, məndə cəsarət varsa, mən nə edim ki, mənə deyirlər qalmaqallıdır. Desinlər, heç umurumda deyil. Umurumda deyil, vallahi. Yox, iş orasındadır ki, hətta sən özün də, məsələn, el-mediyada olan yazılarda elə başlıqlar qoyursan ki, mən fikirləşirəm ki, bu başlığa görə, bu yazıya görə həmin adam yəni... Ona ürək lazımdır, o da o ürək yoxdur heç kimdə. Bir də qaldı ki, mən yanlış başlıqlar yazmıram ki, kontekst deyilən bir şey var da, mətnindən çıxarılan başlıq. Hə, bilmirsinizsə, bilin, bəzi izləyən izləyicilər. Yəni, o mətində nə varsa, mən onu daha baxımlı eləmək üçün həmin o mətindən baxımlı bir sözü çıxardıb qoyuram başlıq. Bu da indi, mən neyim ki, mən indi milyonlar izləyir. Elə bir adam var ki, sən onunla qalmaqalı yaşamsan, amma iki dünya bir olsun, sən onunla barışmarsan. Dedim də, bayaq, Niyam Səlami. Niyam Səlami ilə? Qətiyyən? Çox deyə, belə, amma çoxdur. Prostə, pulsuz PR elədim də, daim çox eləməyim. Əslində, mənim PR-ım da bir müəyyən qanararı var. Yəni, sən özünü o qədər mi əminsən ki, Niyam Səlami baxın, sənə görə PR olunur. Sayqa xanım, baxın, mən sizə bir şey deyim. Bu sözümü heç kimsə yanlış anlamasın. Mənim bugünkü gün bu özgüvənim deyilir, bu özgüvən falan. Heç kim də mənə inciməsin. Mən bu ifaçı kimi başlayanda, artıq bir il tamam oldu avqust ayında, amma 15 ildə özünüz mənim tanışınızda bu sferə dayan bir prodüsor kimi, jurnalist kimi. Mən bu sferə başlayan çoxu-çox şey dedi. Əşi Elvindir də, indi bu da oxudu falan filan. Amma mən elə bir sənətkarlardan elə bir dəyər aldım ki, o özgüvən artıq məndə var. Bax, qonşu kanalların birində əməkdar arası Ezzi xanımla bərabər bir verilişdə olduq.
O da yani elə herkesin karşısında çok güzel ses timbrin var, çok güzel de ifa edirsən. Həmçinin bir başkaları, hatta ben bir haşiyeden kenara çıkıp bir şey deyim. Show programlar için ve bir çox məclislər için, bilirsiniz, hamımız müəyyən mahnılar oxuyuruq. Müəyyən mahnılar oxuyuruq. Mən hətta bir dəfə efir üçün yox, sadəcə show programlarında oxumaq üçün bizim dəyərli xalq artistimiz Faiq Ağayevdən icazə aldım. Dedim ki, Faiq bəy, mən istəyirəm bir mahnı var, onu oxuyum sizin repertuarınızdan. O mənə bir kəlmə dedi ki, at mən dinləyim. Mən ifamı attım, dinlədi, çox bəyəndi, sağ olsun bu arada ona dəfələrlə təşəkkür edəmişəm. Əldə bir qədər şərab. Ama, aynı güzel. Ama onu mən əsla nə efir, nə digər musiqi platformalarında heç bir zaman mən onu üzə çıxartmayacağım. Çünki mən halallığını elə almışam ki, yalnız məclislər üçün və o da halallığını verib. Həmçinin mən hətta bir neçə ay bundan qabaq öz ifamı paylaşmışdım səhifəmdə. Bizim dəyərli sənətkarımız xalq artistimiz Brilliant Dadaşova belə bir komment yazdı ki, sən əməlli başda oxuya bilirsənmiş Şirvin. Yəni mən bu cür sənətkarlardan qiymət almış adamam. Sizcə mənə digərlərinin fikri maraqlı olar mı? Sənətkarları demirəm ha. Yəni bu bəzi danışanlar var, bayaq bir neçəsinin adını çəkdiniz. Onların mənə nə dərəcədə maraqlı olacaq? Yəni mən sənətkarlardan qiymət almış adamam. Bunu qəbul eləsəz də, eləməsəz də budur. Faktlar da müzakirə olunmur. Bəs dərs kimdən aldın? Nə barədə dərs kimdən aldım? Musiqi barədəmi? Siz bilmirəm hansı mənada soruşursunuz? Səs Allah verib də, qurban olum, mən heç kimdən almamışam. Yox, səs, oxumaq. Bu dərsi də almaq lazımdır. Mənə mən dediyim kimi, mən az öncə dedim ki, mənə bütün musiqi işlərimdə dəstək olan bir insan var. O da Arzu Abbasova. Həm oxunuş, həm hər barədə, yəni. Yəni, əslində qalanda mən şokdayam, çünki həmin adamların adlarına görə. Niyə şokdasınız? Nə bilim, belə. Bilmiyorum ki, niyə? Yəni, o qədər küçülsəmə o insanları da. Kimi? Məsələn, səndən o şey olan adamları. Mən küçülsəmirəm. Sadəcə olaraq siz elə deyirsiniz ki, ay filan kəsdən qalmaq. Qurban olun, olsun da kimsə mənlə danışmasın, olsun. O qədər elə adamlar var ki, danışmadan başını qoyur yerə ölür, heç bir iz toz da görünmür. Ona görə mənə maraqlı deyil. Aha, eyni şey sən də gözləyə bilər. Hər halda. Həyatdır yəni, bu. Yəni mənə həyatdaykən maraqlı deyil onların mənlə danışıb danışmaması və yaxud da mənə qarşı hansı fikirdə olmaqları. Mən üç sənətkar adı çəkdim, onlardan artıqdır mı o dedikləriniz? O sənətkarlardan artıq mı? Hərənin öz yeri var. Savada, musiqiyə, Elvin hərənin öz yeri var. Hərənin öz yeri var. Amma mən bugünkü gün necə deyim, o çıxıb kimsə də mənim haqqımda nəsə danışsa, bir sənətkar danışarsa mən susaram. Çünki mənim haqqımda sənətkar mənfi də desə susaram. O mənim çünki tərbiyəmə, mədəniyyətimə aid deyil ki, mən onun qarşısında nəsə cavab verim. Amma bəziləri var ki, bir 5-10 yaş məndən böyükdülər, ay belə sənətdən elə ağız dolu danışırlar ki, mənim o adını çəkdiyim sənətkarların yanında onlar heç nə deyil, heç kimdir. Anlatabildim mi ben size tekrar? Siz beni anlatabildiniz ama sadece olarak sen ele gelmir ki sen ilerledikçe etrafında böyle diye düşmenleri daha çok alırsın. Ben ilerledikçe ben hemşe bunu düşünüyorum. Benim dostlarım düşmene çevirip hatta. Ben çok danışmamışım bu barədə. Ben öyle oldu ki ben ifaçılığa başlayanda benim her yerden elim ayağım kesildi. Öz dostlarım, öz yakınlarım, öz doğmalarım. Beni o restoran, bu mekan, bu kanal, o kanal çox, mən çox şeylər yaşadım. Mən indi danış, biraz sözündən çıxıb pis oluram. Niyə? Çünki mən bir ara elə bir depressiyada qadağalar oldum ki, çox qadağalarla rastlaşdım. Çox, mən ümumiyyətlə oxumaq istəmirdim artıq da. Ən birinci, ən başda mən onu deyim ki, bunu bilmirsiniz də bilin. Mən ifaçılığa başlayanda ən birinci mənə qadağanı evimdən qoydular, yəni valideynlərim. Qəbul eləmirdilər ki, yəni ifaçılıq, müğənni falan, bilirsiniz də, mən anam, valideynlərim biraz dövlətçisidir. Qoymurdular. Mən çox, indi baxırlar dilləri çox asanlıqla, Elvindir də oxuyur, çox çətinliklə mən zərrə qədər də bir yerə gəlib çıxmışamsa. Bəs mənə maraqlıdır, ananı necə yola gətirdin? Bilirsiniz, artıq bəlkə də yenə də qəbul eləmirik, amma o yenə də o mənim anamdır. Danışıram, bax, pis oluram, indi izləyir məni. Amma yenə də deyirəm, onların sözü mənim üçün önəmli idi. Mən o dövrlərdə mənim bu Allah şahididir və bir də Arzu xanım şahidi oldu ki, mən çox hönkürtü ilə ağladım, dedim ki, mənim üçün musiqi, hər şey valideynlərimdən önəmli deyil ki. Və dedim, tamam, ana, tamam, oxumuram, saxladım və daha sonra oturdum, başa saldım ki, yəni, bu mənim içimdə olan istəyimdir də, mən bunu uşaqlıqdan istəmişəm. Hətta biz, o vaxt mən məktəbdə oxuyanda mənə həmişə o tədbirləri falan mənə həval edirdilər. Yenə də Allah bütün valideynlərin canını sağ eləsin, yaxşı ki, onlar var və bugünkü gün mənim hər barədə, istər bu sferada, istər həyatda dəstəkçilərimdir və
məni hamı yıxanda belə, hər yerdən məni qadağalar olunanda belə yenə mənim valideynlərim məni tək qoymadı. Mən onlara təşəkkür edirəm və heç bir dostum mənim əlimdən tutmadı. Dostlarım məni vuranda məni ən birinci yanımda olan birinci anam oldu, atam oldu. Ona görə də Allah onları mənə çox görməsin. Onlar hər zaman mənə dəstək olublar. Buradan da deyirəm, bəzi qohumları var, bəziləri var ki, baxırlar, neçə vaxtdan sonra qohumlar çıxdı hətta ortaya, mənə yazdılar. A, Elvin, mən filan kəsəm sənin filan qohumunam. Allah mənim valideynlərim mənə çox görməsin, digər dostlar. Bugün olar, sabah olmaz. Yəni, biraz kövrəldim sizi, üzr istəyirəm, özüm də kövrəldim. İstəyirəm bir balcı pozitivliyi qatım. İrəli, canım, bəri. Mən sən ananı buradan salamlayıram və öpürəm onu, çünki mən onu şəxsən tanıyıram deyə və hətta sizin bir dəfə evdə olanda mən sizin evdə, sən studiya qurmuşdun otağın birində və orada mən, ağ və qara deyəsən belə bir şey və orada müsahibə vermişdim. Həqiqətən də, yəni ki, ana dəstəyi təbii bilinirdi ki, otağın birini boşaldırlar. Və oğlu üçün studiya qurur, yəni orada oturmayacaq. Biz mətbəxtə də otura bilərik, digər otaqda da ola bilərik, amma o otağı sırf studiya eləyək ki, bizim oğlumuz üçün rahat olsun işləmək. Orada kamera qoysun, buradan divarlara şeylər, ağ-qara rəydə parçalar yapışdırılmışdı. Çox maraqlı idi. Mən hətta bir şey deyim, mən bu üstdən tez keçəcəm, tam danışmayacağım. İllər öncə mənim başıma elə bir şey gəldi ki, mənim anam bir kəlmə mənə söz dedi. Sənin başından bir tük əski olsa dünyanı dağıdaram. Və mənə pisliyə eləyən insanlara da anam elə yerindəcə cavabını verdi bir böyük kimi. Allah bütün anaları qorusun. Allah bu arada mənim dəyərli dostum, döyət otaqım, güruhum da valideynlə Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən də onların evində olanda çox mənə qarşı da yaxşı qarşılanma olub, həmişə görmüşəm, fədakar bir insan olub bax, güruhun da anası, onu deyim. Bəlkə də tanımayanlar normaldır. Mən tanımışam, evin içi olmuşam. Allah rəhmət eləsin. Onda çox və bugünkü gün o mən həmişə deyirəm ki, Gürrux bax, sən o çətin anlar yaşayanda istəmir dünyaya çox. Bax deyirdi mən necə çıxacağam, qınaq. Dedim səni sənə dəstək olan bir yanında olan zamanında valideynin ol. Bugün o ruhu sənləndir. Sən mən yenidirəm bunu bir minnət kimi demirəm. Əstəğfurullah. Mən çalışdım ki onun ən pis anında halbuki o zamana qədər biz danışmırdıq. Və o andan sonra mən çalışdım ki, əlindən tutum, zərrə qədər də bir yaxşılığım olduysa, nə xoş mənim halıma. Yəni. Həlbəttə, bu elə bir şeydir ki, deyir ki, şər də, xeyir də hər qapın, qapıda var. Hər qapını gəlib döyür. Xeyir hər qapıda olmaya bilər, amma şər həmçə olacaq. Yox, xeyir də, yox, şər də var, xeyir də var. Mütləq deyir ki, orada şey, vağzalı səsi gəlsin. Elə bir körpənin dünyaya gəlməyi, birinin universitet qazanmağı, birinin ən gözəl uğur qazanmağı axır, əvvəl-axırı xeyirli bir şeydir. Şər də elədir. İtki ilə bunu biz bərabərləşdirə bilmərik. Bir problem olanda, bir hansısa sən dediyin kimi, bir Ofelia dediyi kimi bir şərə düşmək olanda, artıq şər adı üstündə, bilirsən mi? Və həmin vaxtlarda mən... Təqribi düzdür, həmin vaxtlar mən çox gələ bilmədim. Sən oğlun amma, da yanında olmuşsun, amma, sağ olsun. Amma bir şey var ki, həmin vaxt mən orada olanda Gülruh çox qəşəng bir söz dedi ki, mənim gözlədiyim adamlar yoxdur ətrafımda. O insanlar ki, gözləyirdi. Mən elə gəl ki, bu bir imtihandır hər kəs üçün. Elə deyil mi? Bilirsiniz, insanlar müəyyən hansısa bir belə deyək də, baş vermiş hadisənin nəticəsində özlərini tanıdırlar. Başı işte ne demek istiyorum? Yani ki birden gəfildən olur ki bir insan hayatında hansısa bir ağır məqam baş verir və sən illərlə oturub çörək kəsdiyin insan həmin anda sənin yanında olmur. Yani ən çox biz bir də həmin momentdə yani gözün qapıda nə qədər də şey olsa sən gözləyirsən ki kimsə səni çünki o bilirsin insan ürəyi partlayır o cürə. Yani bir insan üçün kim ən necə deyim istəyə o qədər doğma olar. Təbii ki, ana. Başa düşürsünüz. Və mən illərdir elə insanlar var ki, illərlə onların çörək kəsmişəm. Mənim evimin qapısı onların üzrünə hər zaman açıq olub. Mənim anam onların qulluğunda olub.
Mən onları görmədim. Mən Cahidi gördüm, sənin oğlunu. Cahid həmin var. Birinci, ilk mənim imdadıma çatan sənin oğlun oldu. Hansı ki, mən ümumiyyətlə, yəni, mən yol gəlirdim, artıq hiss edirdim ki, nəsə baş verib. Və Cahid mənə yığdı tam başqa bir şeyə görə, işlə bağlı sual verəcəkdi mənə. Və mənim səsimdən başa düşdü ki, nəsə böyük bir problem var. Haradasan, deyirəm ki, evə gedirəm. Və təsəvvür və gətir ki, ən çətin o, istəmirəm də burada yeni, ona hər şey eləyim. Mən Cahidi görəndə, inan Allah ki, mən düşündüm ki, bütün dünya mənimlədir. Bəli. Çünki gözləmədiyim bir insandan ən ağır bir məqamında, sənin yanında öz çiğnini sənə, belə deyək də, söykür ki, düşünürsən ki, artıq heç onlar gəlməsə də belə olar. Bəli, sənət adamları var. Sonradan Elvinlə mən danışmadım, ümumiyyətlə, belə bir siz bloklamışdım hər yerdən onu. Hər yerdən. Tam səmin söyləyirəm. Və Elvini mən görəndə, inan Allah ki... Bəli, elə mənə elə gəlir ki, elə əsl dost budur. Çünki indi biz reklamlara çıxırıq. Reklam arası bir söhbət eləyəcəyik. Siz də reklamlara baxın.
Hal-hazırda redaktorumuz deyir ki, bir balaca bir fanatın varmış senin, Oktay. Çıkılı fanatlarım var. Çıkılı fanat. Aslında ben fanatizma ümumiyyətlə çox negatif yanaşıram. Ha. Bəli, tam səmin söyləyəm. Niyə? Çünki fanatlıq bir xəstəlikdir. Yəni, o bir müğənnini, belə deyək də, fanat qismində... Amma zəng eləyib. O mənim fanatım deyil, o mənim sevir, o mənim sevənimdir canım. Hə. Hə, amma adını desəz yaxşı olardı. Kim idi? Oktay. Cıqqılı Oktay. Mən onu buradan maç eləyirəm, Qubada yaşayır. Mən onların xeyir işində olmuşam. Yəni, sağ çox gözəl qarşılanmışam. Bu arada bütün Qubaya salamlarımı çatdıram və əlaxüstə mənim Cıqqılı Oktayım. Və biz də salamlayırıq. Və ən əsası hal-hazırda mən təbii ki, baş sponsorumuz və sponsorumuz haqqında məlumat vermək istəyirəm. Yaşasın baş sponsorlar. Bəli. Saygıyla olan proqramımızın baş sponsoru Ace Estetik Klinikasıdır. Təşəkkürümüzü bildiririk. Burada
təbii ki, öz işçisinin peşəsinin əsl sahibləri, əsl peşəkarları, istər dermatolog, kosmetolog, stomatologlar, hər biri öz işinin peşəsinin peşəkarlarıdır. Nədən bunu deyirik? Çünki aylarla müalicə davam etdirən elə bir pasiyentlər var ki, bura gələndə bir və yaxud da iki, ən uzağı, ən çətin bir problemdə belə üçüncü prosedurdan sonra öz problem, öz həllini tapır və onlar öz gözəlliklərinə, özdə estetik gözəlliklərinə, sağlam gözəlliklərinə çatırlar. Buna görə Yasamala getmək lazımdır. Abbasminizə Şərifzadə 423-ə və əlaqə nömrəsi 051-503-4141. Təşəkkürlər estetik klinikası və növbəti sponsorumuz haqqında danışmaq istəyirəm. Deməli, kavitasiya bədən həcminin ağrısız və effektiv şəkildə azaldan prosedurdur. Burada silüeti yox edir, sallanan dərini yığır. C8 vibromasaj isə bu prosedurda istənilən nahiyyəni 8-12 cm incəldir, metabolizmanı sürətləndirir, stresi azaldır. Lazer isə adı üstündə hamar dəriyə sahib olmaq istəyirsinizsə, məhz bu aparatdan istifadə edə bilərsiniz və onu da qeyd edək ki, hamilə xanımlar belə ona rahatlıqla istifadə edə bilər. Bu haradadır? Hülyanur studiyasındadır və Hülyanur studiyası Yasamalda Əsəd Əhəmətov 45-də yerləşir Mega City-nin binasında 050-393-58-50. Təşəkkürlər Hülyanur Studiya. Və təbii ki, mən öz saçıma, makyajıma görə, mənim make-up'ıma görə təşəkkür eləmək istəyirəm. Buna görə isə Neftçilərdə Məhsəti Gəncəvi 135-də yerləşən Bigudi Beauty Studiyaya təşəkkür edirəm. Burada Gülka, İlahə xanım, hər birinizə minnətdaram. Çünki həqiqətən də ürəklə və gözəlliklər yaratmaq üçün əlinizdən gələni əsirgəmədiniz. Əllərinizə sağlıq. Əlaqə nömrəsi isə 051-502-74-67 və hər kəsə öz təşəkkürlərimi bildirmək istəyirəm. Və mən onu qeyd eləmək istəyirəm ki, estetik klinikası mənim adımdan, proqramımızın adından kim gedərsə, bax bu həftə ərzində kim gedəcəksə, ona 50%, tamı-tamına 50% endirim olacaq. Əlaqə nömrələrini zaten bildiniz, ünvanı bildiniz. Mənə də maraqlıdır bu proqramdan görən nə qədər adam gedəcək. Və bilirəm ki, Sevinç xanım üçün də. Çünki evimi satım gedib, onların klinikalarının yanında bir ev alım. Hə, gedə bilərsən. Bəli, Elvinlə gedəcəksən. Sizin hər birinizə təşəkkür edirəm. Mən orada qalıram. Hə, zaten. Və minnətdaram hər birinizə. Təşəkkür edirəm. Evet, çox sağ olun, gəldiniz. Və gözəl informasiya Kanal verdiniz. Kanal rəhbərliyinə təşəkkürümüzü edirik. Təbii ki, Roza xanım zərgərliyi bizim həqiqətən də doğrudan tam səmimi söyləyirəm. Hər zaman belə deyək də, mənim tərəfimə çox gözəl sözlər söyləyib. Təşəkkür edirəm. Efirimiz artıq olur. Bitti.